Niye ölünün yanına göre bir ölde parası var? Bir ölünün yanına beş ölde parası Təəssüf var. hiss elədik, gedirmək lazım ki, bu Neyse bu hərəkəti. uzun söhbətdir. El Qara müəllim, adəti, aha, bəli. el adətinin yaşı 35 min ildir Azərbaycanda. Ama onu tətbiq edən yaşı bir neçə dəqiqədən bir neçə saata qədər. 35 min illik təcrübə hara, 5-6 dəqiqəlik təcrübə hara. Ona Doğru. göre el adəti qanundan güclü. O mənada deyil ki, qanunun elmi güclüdür. El adətinin elmi heç o vaxtı yaradıblar, elmin indindi başlamışıq açmağa. O bizim o bir kitap var diye o anarın olan bir başka kitap. Atalar Sözü ve Halkın Gözü. Çok değerli kitaptı. O kitapta mesela bize açıklamaya çalışmış ki o koyulan atalar sözü bugüne uygun diye yok. Açıklaması ne derecede var? Bəli. Qara müəllim, canlı musiqi ilə ünsiyyətdəyik. Yəqin ki var sevdiğiniz xalq mahnıları. Mən klasik musiqini sevirəm. Bir de həzm musiqini sevirəm. Heç kim məndən bunu küsməsin. O benim hüququmdur. Mesela ben indiki toylarımıza gedirəm. 10 dakika görürüm ki demesinler saymamazlık edilir. Papamı koyup başıma çıkıyorum. Ona göre ki musiki orada hiçbir musikiden hiçbir eser alamet kalmır. Ses küve çevrilir. Musiki özü özünü öldürür toyda. Çok garibdir ki hamı tənqid edilir. Dəfələrlə bizim verilişlerde de bu mesele ortaya koyulur. Ses küy. Nəticə yoxdur. Niye yoxdur? Musiki gerek ses küy. Bak burada bayağıları müğənni oxuyanda o birler biraz indirdiler. Çok hoşum geldi. Yahut tar ağırlıkta tarı çalanda o birler biraz indiler aşağı. Abi o tek çalır. Siz ise ona züğü tutursunuz. Daha o birler züğü tutur o tek çalana. O züğü tutan gerek züğün ele ince hezin tutsun ki o tek çalanın efektini öldürmez. Toylarda bu yoktu. Ben de, sen o tek çalanda bütün varlığımla dikelirim senin üstüne ki seni dinleyeyim, ya okuyanı dinleyeyim. Görüm ondan hansı zövk alabilirim. O ses küy, ben o zövk almaya koymuş. Değil oradım, körradım. Zövk almaya koymuş. Ona göre var musiki, var ses küy. Ben həzm musiqini sevirəm. Bir həzm musiqi dinləyək sizdən Arif bəy bu dəqiqələr üçün ama. Mən sevdim sən sevmən. Ay belə demeye ne cüretim var? Bre özüm bilerse ya benimse ehdime seda. Altyazı M.K.
Teşekkür ederim. Ne güzel. Biz de garbe bir nostalji duygular yarattınız. Allah sesinizi var eləsin deyirik. Oradan da çok böyük zövq aldım. Hem ben, hem bütün sizi burada izleyenler, dinleyenler, mən tamaşaçılar adına da böyük sevgi hissiyle size dərin teşekkürümü bildiririm. Oradan da əziz tamaşaçılarımız, əziz dinleyicilerimiz biz zövq alırıq şuurla birliklə. Ama zövq almaq nədir? Məmnun qalmaq deməkdir. Zövqə uyub qalan yox. Qara müəllim həmişə bu qənaətdir ki, zövqə hakim olan xoşbəxtdir. Qara müəllim, biz çevrəmiz üçün nə edə bilərik? Hər kəs öz bacardığını ortaya qoymalıdır da. Sizə təşəkkür edirik ki, elminizlə, qələminizlə həmişə bizə, öz oxucularınıza xidmət eləmişsiniz, xalqımıza xidmət eləmişsiniz. Bir balaca vaxtın axır dəqiqələrinə yaxınlaşırıq. Qara müəllim, Allah sizə can sağlığı versin. Yazdığınız bütün kitablarda, 60-dan çox kitablarda, elmi məqalələrinizdə, bütün ərsəyə gətirdiyiniz əsərlərdə təbiətlə necə ağıllı davranmaq lazımdır fikrində təlqin edirsiniz. Bundan sonra da eləyin. Bundan sonra da sizdən çox şeylər gözləyirik.
Həmişə sizi elimizin başında görmək istəyirik. Həmişə sizi auditoriyada görmək istəyirik. Qara müəllim, biz sizi nə qədər çox sevən var. Mən deyəndə ki, bugün bizim qonağımız Qara Mustafa idi. Hamı səbirsizliklə vaxta soruşurdu, tarixi soruşurdu, o verilişi nə zaman efirə gedəcək deyə. Qızım, mən də təsbihə götürüb skamikada oturmamışam. Mən də fikirləşmirəm ki, mən bir il qalıb, iki il qalıb, nə inirsəm və s. Hətta bəzən sağlayırlar, mənə çox demirlər, o canımdakı cavan oğlana deyirlər ki, qorxmursan bunu atın belində çıxardırsan, dağın başına. Dedim, mən piyada gezəmirəm, mən piyada getdim bir kilometr. Ondan sonra oturacağım çəmənin üstə. Gezəmirəm, yaşım var. Atını, atı kefimdən minmirəm atın üstünə. Atla gezirəm, bəzən bir gündə 15 kilometr atla gezib, tapıram, bax, görsədirəm və s. Qara müəllim, istərsəniz verəcəm bu sualı. İndi ömrümüzün hamımız bahar fəslini yaşayırıq. Da sizin çox sevdiyiniz təbiətin hansı? Bahar fəsli birisinə tərifləyirlər. Elə bil ki, oyanma dövründə, oyanma dövründə ona görə. Elə bil ki, bahar 17-18-20 yaşında adama bənziyir, qış məyə bənziyir. Qara müəllim, yəni təbiətin hansı üzünü sevirsiniz siz? Təbiətin hansı üzünü sevirsiniz? Payızı var, qışı var, yazı var, yayı var. Daha çox rahatlığınızı? Hamısını. Hər bir fəslin özünün elə gözəlliyi var ki, o bir fəslində o təkrar olunmur. Ona görə mən o deyə bilmirəm, aciz qalıram ki, mən hansının üstündə deyəmdirəm. Hərəsinin öz gözəlliyi var. Necə ki, hər gülün öz gözəlliyi var, hər fəslin də öz gözəlliyi var. Amma gözəlliyi də fəslin gözəlliyini duymaq üçün, ondan zövq ala bilmək üçün. Necə ki, akvariumda balığı, tanıyasan gərək o balığı, onun davranışını görüb, ondan zövq alasan da. Yoxsa elə də var, girir bir akvariumda evdə böyük gözəl, bir akvariumda iri bir balıq görür, birinci beyninə gəlir ki, əcəb tabakalıqdır. O deyirsiniz, hər fəsil, hər fəsilin özünün elə incəlgə, elə incə gözəllikləri var ki, aləmdir. Qara müəllim, bugün könlümüzün istəyi yaddaşı oyatmaq idi. Sizin vasitənizlə bunu etdik. Allah sizə can sağlığı versin. Valla sizdən ayrılmaq çox çətindir, çətindən çətindir. Düz. Davamlı olsun bu görüşlərimizi yenə deyək. Amma 4 ya 5 operatorumuz sizi çəkir, yaddaşa köçürür, tarixin yaddaşına köçürür, lintin yaddaşına köçürür. Tamaşaçılara, sonda sizi sevənlərə bir istəyiniz varsa deyin, Qara müəllim. Valla tamaşaçılara ən böyük arzum birinci odur ki, ölkədə ümumi sağlamlıq arzulayıram. Həsənə, Hüseynə, özümə yox. Ümumi ölkədə istəyirəm ki, sağlamlıq yüksəlsin. Rahatlıq arzulayıram, var dövlət yox. Ölkədə hər bir ölkənin vətəndaşına rahat yaşamaq arzulayıram. Qəlbi, içərisi, ağlı, yüksüz. Əzabsız, rahat yaşamaq arz edir. Peynimizin yükü, belimizin yükündən ağır gəlməsin, Qara müəllim. Bir də arz edirəm ki, mənim yurdumda, mənim dədəmdən qalmayıb, mən yaşadığım yurtda, mən yaşadığım ölkədə əhalinin şadlığı çox olsun. Amin. Şad günü çox olsun, nəyim ki, qəlbli gün. Narahat gün. Narahatsız insan, insan deyil. Ağlamağı bacarmayan gülsə dəli kim gülər. Ona görə ağlamaqla gülmək əkizdir. Mən arzu edirəm ki, bu xalqa, bu 50 milyonluq Azərbaycan xalqına, harada olmağından asılı olmayaraq, ufultu görməsin, vaxtından tez alında qırış əmələ gəlməsin. Şad yaşasın. Amin. Və elə yaşasın ki, elə yaşasın ki, özündən də asıldı. Qoy özün o tarı kökləməsə, dangıltıdan başqa heç nə işitməsə. Gərək o tarı köklüyə. Həyatı da gərək hər kəs özü, öz həyatın köklüyə. Ki o həyat, xəyal həyatına da bir şey qalsın orada. Xəyal həyatına da bir an qalsın yad eləməyə.
Bak belə ümumi arzum var mənim əhaliyə. Amin deyirik. Şəxsi öz evladıma, öz nəvəmə filana o məndən nasıldı, ondan nasıldı. Mən də zəhmət çəkim, o da zəhmət çəksin. Əl-ələ verək, yaxşı olar. Yaşadaq bizim Azərbaycanımızı. Gəlin bu qara müəllimin bu son dəyərli tövsiyələrini bir alqışlayaq zəhmət olmasa. Çox sağ ol.